Salam, dəyərli izləyicilər. Bugün sizinlə 8 noyabr metro stansiyasının yanında möhtəşəm bir həyətyanı sahəsi olan, əla bir komplekslərdən olan Rais MTK-da görüşürük. Burada sizə 3 otaqlı bir mənzil təqdim edəcəyik. Əla bir təmirli, əşyalı bir mənzildir. Biz indi mənzilimizə gedək və mən sizə mənzilin təqdimatını sunacağım. Dəyərli izləyicilər, biz möhtəşəm mənzilimizdəyik. Həqiqətən də dediyim kimi var. Mən sizə bütün detallarını xırda-xırda şəkildə təqdim edəcəm. Biz böyük koltuq takımındayıq. Çox brend bir, bahalı bir markadır. Və mən televizoru seyredirəm. Nə təsadüfdür ki, hal-hazırda televizorumuzda da Real Əmlakın, yəni mənim təqdim etdiyim bir mənzilin təqdimatı var. Mənzilimizi ev sahibimiz möhtəşəm bir dizayn edib. Mətbəximiz ilə qonaq otağımızı eyni bir şəkildə, bunu Amerikan mutfaq deyirlər, yəqin bilirsiniz. İnanın, çox istərdim siz bu mənzildə olasınız. Yəni, almasanız da belə bu mənzildə olmanızı həqiqətən istəyərdim. Burada bizim kaminimiz var, özəl lüsturlarımız var. Əşyalarımıza baxın, hər birisi İtalyan brendlərdir. Bizə mənzil sahibimiz adlarını bir-bir deyirdi. Ancaq nə qədər də olsa biz onların hamısını sizə bir-bir deyə bilmirik. Yadımızda qalır və olanları sizə qeyd edirik. Mənzildə olan bütün kondisioner sistemi Bosch markasıdır. Bilirsiniz, Bosch markası first class gedir, birinci class gedir. Mənzilimizin mətbəx hissəsini istəyirəm sizə mən təqdim edim. Mətbəx hissəmiz, bax görürsünüz, mətbəx hissəmizdə də olan soyuducumuz olsun, elektrik avadanlıqları, sobamız olsun, mikrovalonka olsun, hamısı Bosch markasıdır. Belə deyək, ilk öncə biz danışırdıq mənzil haqqında, informasiya götürürdük. Təsəvvür edin, adam yalnız, belə deyək də, el dinlə, moikasına adam 8500 dollar pul verib, yəni mükəmməl şəkildə hər bir şey düşünülərək bizim mənzil sahibimiz də özü dizaynerdir. Azərbaycanda tanınmış dizaynerlərdəndir və ona görə də bütün detayları düşünərək bu öz mənzilini bu şəkildə təmir edib özünün yaşadığı mənzildir. Gördüyümüz mərmər, mətbəx mebelinin üzərində olan mərmər tam italyanındır və ağır mərmərdir. Bu tökmə mərmər deyil. Və mən addımladıqca İndi pol hissəni sizə qeyd edeyim. Polumuz Danimarkadan sifarişlə gətirilib. Ancaq bu mənzil üçün və kvadrat metrini 200 euroya vaxtı gətirib, istifadə edib bu mənzil üçün. İndi siz bunu gərək öz gözlərimizlə görməyimiz daha yaxşı olardı, qeyd etdiyim kimi. Mən indi sizə sıralı şəkildə sanuzellərini və digər yataq otaqlarını göstərəcəm. Gəlin, indi davam edək. Dəyərli izləyicilər, bu mənzilimizin giriş hissəsində olan hol hissəsidir. Bildiyimiz kimi, solda bizim qonaq otağımızdır. Sağda rəfimiz var. Bilirsiniz də, girişlərdə hər zaman rəfin olması vacibdir və bizim bu mənzildə bu var. Və irəliyirik. Sağda bir möhtəşəm hamamımız var. Sadəcə bunu görməyimiz lazımdır. Xüsusi dizayn olunub. Xüsusi, yəni siz bunu hər hansı bir yerdən ala bilməyəcəksiniz, ancaq bu mənzili sahib olduğunuz zaman sahib olacaqsınız. Bunu görsədim bizim izləyicilərimizə, böyük jacuzzisi var, masajlı. Kafelərin dizaynına fikir verin, quruluşuna baxın. Və mənə markasını demişdi, hə, Vitra markasıdır. Yalnız, təsəvvür edin, adam bir dənə unitaza 8500 manat verib, dəyər dostlar. Yəni, qiyməti təsəvvür edildə, mənzildə hər bir şey yüksəkdir. Hə, mən bir şey yadımdan çıxmışdım, onu da sizə deyim. Mənzilin qapıları adi standart qapılardan daha hündürdür. İki həlli hündürlüyə malikdir. Və bu da mənzilin daha görkəmli görünməsinə gətirir. Lüsturlara fikir verin, modern tipdədir. Bu sağdakı qapımız bizim qardrobumuzdur. Burada piyanomuz var. Belə deyək, qəşən şikafımız var. İndi müəyyən qədər əşyaların yığılması üçün istifadə olunur. Şəxsi əşyalar olduğundan mən sizə çox da dərindən bunu təqdim etmirəm. Və bizim bir şirin otağımız var burada. Bizim gözəl balamızın otağı.
Bax, gəlin zəhmət olmasa. Möhtəşəm. Əla bir dizayna malik, şirin bir belə uşaq otağımız var burada. Fikir verirsiniz. Televizoru, yatağı, əşyaları, hər bir şey düşünülür. İstər aboyları olsun, istər lüsturlarına fikir verin. Lüsturları belə gözəldir. Və biz indi keçirik əsas yataq otağı. Dəyərli dostlar, əsas yataq otağındayım. Bu yataq otağı əsas sözünü hak edir. Çünki girişdə bizim özünün sanüzeli var. Və ondan başqa olmazsa olmazımız bizim qardrobumuz var. Mən sizə deyim ki, çox böyük bir qardrobdur. Şəxsi əşyalar olduğundan mən sizə tam yaxından onu göstərmirəm. Bax, burada da istifadə olunmuş aboylar, lüstur və bir çox detallar var ki, hansı ki mən unuda bilərəm, sizə deməyə bilərəm. Hər bir şey mükəmməl səviyyədədir. Dəyərli izləyicilərimiz, mənzilimiz əşyalı və əşyası şəkildə sizin satışa sunulacaqdır. Mənzilimiz 3 otaqlı olmağına baxmayaraq 3 ədəd böyük eyvanı var. Eyvanlarımızın hər birində olan şüşə hissəsini belə adam düşünmüş və belə deyə də yanmış şüşədən istifadə olmuşdur ki, hər hansı bir qırılma, külək anında zərər verici bir şey olmasın deyə. Biz artıq mənzilimizin təqdimatını yekunlaşdırmaq üzrəyik. Yekunlaşdırıq. Mən istəyirəm ki, bizim möhtəşəm qonaq otağımızda biz təqdimatı yekunlaşdıraq və gedirik indi qonaq otağımıza. Dəyərli izləyicilər, daha bir möhtəşəm mənzilin təqdimatının sonuna gəlirik. Biz sizə hər zaman ən yüksək səviyyəli təmirli, ən yaxşı mənzilləri təqdim edirik. Real Əmlak sizin real seçiminizdir. Daha möhtəşəm təqdimatlarda görüşmək diləyirlər. Sağlıqla qalın.